Həftəlik, günlük, aylıq lotereyalar oynanılır. Şəxsiyyət vəsiqəsi tələb olunur və görüntülü söhbət aparılır. Bu kimi elanların sayı sosial şəbəkələrdə nə birdir, nə beş. Elə şirnikləndirici elanın qurbanına çevrilən oyunçuların da sayı kifayət qədərdir. Xəzər xəbərin qaynar xəttinə müraciət edən Nigar Məmmədova iddia edir ki, Instagram sosial platforması üzərindən tanınmış blogerlərin paylaşdığı link vasitəsilə lotereya oynayıb. İndi nə pulunu ala bilir, nə də səhifə sahiblərini tapa bilir. Bələdiyyə bağlı müraciət etmişdim. Sentyabr ayında Instagramdan link vasitəsilə, hansı ki blogerlərin paylaşdıqları link vasitəsilə bir WhatsApp qrupuna daxil oldum. Lotereyaların keçirildiyi bir WhatsApp qrupuydu. Əvvəldən hər şey yaxşı getməsinə rəğmən, noyabr ayının etibarən artıq qoşulduğumuz oyun qruplarında ödənişlər xüsusilə adminlər tərəfindən edilməməyə başladı. Nigar Məmmədova iddia edir ki, lotereya oyunu aparan inzibatçı əvvəlcə özünü oyunçulara Səbinə kimi təqdim edib. Sonradan qrup üzvləri onun Sevinç Əhmədova adlı şəxs olduğunu öyrəniblər. Bundan sonra onlar hüquq mühafizə orqanlarına müraciət ediblər. Zərər çəkdiyim məbləğ 2 oyunla ödəniş ala bilməmişəm. 200 əvvəl 70 manat idi, amma dünən artıq 2 gündür də ki, növbəti bir oyunla ödənişimi tam olaraq ala bilmirəm. 270 manatdır və bundan əlavə olaraq da bir oyundan da çıxarılmışam. Səbəb isə ödənişimi tələb etməyimdir. Hansı ki, mən həmin oyun qrupuna indiyə qədər 900 manat pul ödəmişəm. Və qeyd edeyim ki, tək zərər çəkmiş şəxs də mən deyiləm. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirildi ki, sosial şəbəkələrdə lotereya xüsusi təklif, qazanc adı altında vətəndaşların müxtəlif məbləğdə pul vəsaitini ələ keçirən şəxslərlə bağlı polisə mütəmadi məlumatlar daxil olur. Edilən hər bir müraciət əsasında kiberdələduzluq predmeti olan bu cür hallarla bağlı polis əməkdaşları tərəfindən araşdırmalar aparılmaqla əməliyyat texniki tədbirlər həyata keçirilir. Həmin səhifələrin aşkarlanaraq bağlanılması təmin olunur və səhifələri idarə edən şəxslər barəsində qanuna müvafiq tədbirlər görülür. Daxili İşlər Nazirliyi sosial platformalarda bu kimi şirnikləndirici təkliflərə qarşı vətəndaşları diqqətli olmağa çağırır. Şəxsi və bank kartı məlumatlarını bölüşməməyi, həmçinin onlayn qaydada ödəniş etməməyi tövsiyə edir.